Hele çok gözleyeceksin Tural. Burada imkan vermirik. Ha ne de? Gelmirəm. Xanım benim, benim gözünü yaşlı koymak istemiyorum. Çıkma kapağımı. Hele ona göre gelmirəm de. Başa düşmedin. Yer getir, bağışladım seni. Sen hayatında bir defa kişi olacaksan. Tural, seni yaxşı eşitmirəm. Mənə bak, biraz hündür yere çık. Aha, indi tullan tullan. Çatanda haber ile çirkinim. Valla ətin tökülsün sənin. Çirkinim ne lan? Yaxşı çirkinim. Haber eləyərəm. Ay yeke kişisən ha. Fantaziya var ne deyim sənin. Çoxdan səninlə belə taxt atırmaq istəyirdim. Qismət bu günəymiş. İndi də qaldı bir məsələ.